Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Evde tapılmıram. Şekil çektirə bilmirəm. Ona görə gəlib. Ola yazır ki, bu sözləri meyxanası Namiq Qaraçuxurlu ötən gün baş tutan konsertində qızı Sara şəkil çəkdirmək üçün səhnəyə çıxan zaman deyib. Çox təcrüblüdür ki, Sara heç vaxt belə şeylərə razı olmur. Efirə çıxmaq, görsənmək istəmir. 2 gün öncə belə bir şey planda yox idi, deyə meyxanası bildirib.